Müdafiə Nazirliyinin təsdiq etdiyi 2022-ci il üçün hazırlıq planına əsasən, ehtiyatda olan hərbi vəzifələrin döyüş fərdişlərinin təkmilləşdirilməsi məqsədilə N nömrəli hərbi hissədə keçirilən təlim toplanışı davam edir. Bu barədə Müdafiə Nazirliyi xəbər yayığı bildirilib ki, toplanışda xüsusi təyinatlı qrupların döyüşdə müxtəlif üsullarla yer dəyişmə fəaliyyətləri nümayiş etdirilib. Təlim toplanışı yanvarın 29-una dek davam edəcək. Daha ətraflı xəbərdə. Quru qoşunlarının döyüş hazırlığı planına əsasən, əməliyyat hərbi hissəsində təlim məşqləri keçilib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Təlimin ssenarisinə uyğun olaraq taktik yer dəyişmə fəaliyyətləri icra edən komandolar kəşfiyyat məlumatları əsasında şərti düşmənin kəşfiyyat-diversiya qrupunun təxribat törədəcəyi ehtimal edilən ərazi istiqamətində irəliləyiblər. Komandolar maskalanma tələblərini əməl etməklə sərt iqlim şəraitində kəskin irəliyefli ərazilərdə Kəşfiyyat aparma, şərti düşmənin sığınacaqlarının aşkar edilməsi, eləcə də kəşfiyyat diversiya qrupunun müəssirəy alınaraq zərərsizləşdirilməsi üzrə tapşırıqları müvəffəqiyyətlə yerinə yetirib